И вели мясо. İşğalçı resortçısının tərkibində döyüşən kadrovçuların döyüş görüntüsü yayılıb. Ukrayna müdafiə qüvvələrinin təzyiqi nəticəsində geri çəkilən kadrovçular aralarında 4 yaralının olduğunu və mövqeylərini qoruyub saxlaya bilməyəcəklərini deyir. Allahu Ekber. Bu heç tədə yoxsa. Allahu Ekber! Allahu Ekber! Hey! Girl, like Anthony, I'm a boy, are ya? الله ويتو الله ويتو الحمد لله وهذا سو مغازين شايل Куда, куда? Куда вы? Куда? Братан, мы здесь не удержим. Почему? Здесь вот так позиции нет. У нас позиции только для обороны Запада. Отходим, пока бронегруппа не придет, брат. Нас уже 4 300-х, братан. Да? Зачем оно? Осла! Мы вот так не удержим их фронт. О, тихо. Плачу, ты что говоришь? Ай, ты не пах. Мы сюда точно отошли. Ходи, ходи, ходи.